Mən getdim məntəqəyə, qaçaq kəndə, neçə nömrəsi olmağı yadımdan çıxıb. Orada yenə də daşınan qutuya 30 müraciət olmuşdu və saxta müraciət düzəldilmişdi, ərizə forması idi. Orada müraciət edənin yaşı belə yazılmamışdı. Heç bir rəsmi sənəd olduğu, heç bir sənəd ifadə eləmir. Sadəcə saxta əllə yazılmış ərizələr idi. Onu kitabça halına salmışdılar hətta. Və mən onu əsəbi halda götürdüm stolun üstündən, yenə də belə çırptım ki, siz saxtakarlıq edirsiniz. Və mən orada artıq saxtakarlıq edən şəxsə iradımı bildirirdim. O mənim üstümə cümdü. Mən canlı açdım bunu bildirmək istəyəndə, sonra qarşı tərəfin Tənzilər Rüstəm xanının vəkili gəldi və o provokativ şeylər danışmağa başladı və psixoloji zorakılıq elədi. Sən erməni pərəssən, sən bu şey boynunda gəzdirirsən, gör, bu sənin vaxtın qutaranda məni hədələməyə başladı, sən necəsən tula. Belə şeydir, mən gəldim ona yaxın və yaxın gəldim və onun ağzına spirt qoxusu gəlirdi. Mən telefonu belə onun üzünə tutdum belə itələməmək istəyəndə, o mənə belə şillə çırptı, əlimə də telefon yerə düşdü. Sonra da məntəqə işçiləri bizi və jurnalisti birlikdə bayra tulladılar, amma bizə zorakılıq eləyən şəxs içəridə qaldı. Bu da Azərbaycanda məmur özbaşınalığın əlbəttə ki, orada da təzahür edir ki, məmur özbaşınalığıdır və zorakılıq göstərən şəxs içəridə qalır, amma bizi bayra tullayır.